Təkərin partlaması avtomobil qəzasına səbəb olub. Hadisə ötən gecə Ağdam rayonunun balıqçılıq adlanan ərazisində baş verib. Laçın rayon sakini, hazırda Bakı şəhərində yaşayan Nazim Şirinovun idarə etdiyi Mercedes markalı avtomobil təkərinin partlaması nəticəsində yoldan çıxaraq quyuya düşüb. Bu zaman sürücüsü yüngül, onun həyat yoldaşı Türanə Şirinova ağır xəsarət alıb. Türanə Şirinova Ağdam Mərkəzi rayon xəstəxanasına yerləşdirilib.